Herkese selam, kanalıma hoş geldiniz. Yeni bir vloguma hoş geldiniz. Gördüğünüz gibi video başlayanda qabları yudum, kuknanı yığışdırdım. İndi vinaigrette salatı hazırlamaq istəyirəm. Dünən gecədən mən deməli lobyasını suya qoydum. Suda qəşəng qaldı. Orada səhər durdum, qaynatdım. Çünki niyə birinci onu gördüm? Çünki lobya geç qaynayan olduğu üçün. Ona görə öncədən onu etdim. Artıq lobyam hazırdır. İndi qalıb tərəvəzlərimi soyub, doğrayıb qaynatmağa. Qızlar, sizə bugün çox praktik bir üsul göstərəcəm. Ümumiyyətlə, belə deyim də, mətbəxdə istər yeməklərin hazırlanması, hansısa bir iş, bunları asan şəkildə, tez şəkildə görmək mənə çox xoş gəlir. Yəni, tezləşdirilmiş şəkildə. Ona görə də asan üsullardan daha çox istifadə etməyi sevirəm. İndi sizə, bəlkə də çox hanımlar bilir, ancaq hər birimiz hansı yaşda oluruq olsun, nə qədər şeylər bilsək də yenə bilmədiyimiz şeylər çoxdur. Ona görə bugün sizlərə bütün salatlarınızda tərəvəzləri öncədən asan üsulla necə qaynada bilərsiniz, onu göstərəcəm sizə. Və qızlar, demək, vinaigret salatının ümumiyyətlə reseptləri çoxdur və hər xanım öz bildiyi kimi, öyrəndiyi kimi və hansı, belə deyim ki, tərəvəzlərlə sevirlər, o cür hazırlayırlar. Mən mamamdan gördüyüm vinaigret salatını hazırlamışam həmişə, yəni evimizdə hansı hazırlanıbsa, o. Hansı ki, içinə gedən ərzaqlar hansıdır? Kökdür, kartoşqadır, çoğundurdur, petruşqadır, soğandır, qırmızı kələm turşusudur, duru yağdır. Başqa nəsə qaldı? Bir də lobya. Biz həmişə bu cür etmişik və bu cür də öyrəşmişik. Amma mən gördüyüm qədərilə içərisində xiyar turşusu istifadə edənlər də olub və mənim vinaigret salatının hazırlanma qaydası video şəklində kanalımda var və çox gözəl də baxış yığıb. Orada xanımın biri gəlib yazmışdı ki, bunun içərisinə qovulmuş soğan da gedir. Mən də ona görə demək istəyirəm ki, yəni zövqlər müxtəlifdir və hər kəs necə bilir, o cür hazırlayır. Biz həmişə bu reseptlə hazırlamışıq. Ona görə mən də bu reseptlə hazırlayıram. Tərəvəzlərimi qəşəng soyacam. Yumuşam öncədən, çünki üzərləri biraz çirkli idi, palçıq idi. Onları yudum ki, soyan zamanda rahat təmiz soyum. Daha sonra bunları neyəcəm? Sizə üsulumu göstərəcəm qızlar. Yuduqdan sonra yenə daha doğrusu soyduqdan sonra yenə doğrayacam. Ondan sonra doğradıqdan suyu ay çaşdım. Demək neyəcəm? Soydum. Təzədən yuyacam. Sonra başlayacam doğramağa. Doğradıqdan sonra qaynadacam. Qızlar, mən bütün salatlarda bu cür istifadə edirəm. Çox rahat, çox gözəl. Həm işimizi asanlaşdırır, həm də belə deyim də, bunlar qaynamamış axı daha dərk olur. O zaman doğramaq daha rahat olur. Çox yerdə batır. Amma qaynadıb doğramaq daha belə biraz işimizi uzadır da. Ona görə bu salat mənim ən sevdiyim salatlardan biridir demək olar ki. Belə deyim, çox elə mayonezli salatlar çox xoşlayan deyiləm. Amma bir dənə staliçin ilə elə biraz aram var. Bir də ən çox sevdiyim, mənim olmazsa olmazım Sezar salatıdır. Məncə ən mühtəşəm salatlardan biridir. Düzdür, evdə hazırlamamışam. Həmişə biz yoldaşımla bir yerə gedib oturub eləyəndə onda yemişik. İlk dəfə Sezar salatını mamamla yemişdim və ondan sonra çox bəyənmişdim. İndi yoldaşımla hansısa bir yerdə, restoranda oturmağa gedəndə o zaman mütləq və mütləq olmazsa olmaz ilk öncə Sezar salatı zakaz eləyirik. Çünki çox-çox ləzzətlidir. Daha sonra vinaigret salatı xoşlayıram, daha sonra kələm salatı xoşlayıram, qarğıdalı salatı, toyuq salatı, belə, bir də bibər salatı xoşlayıram.
Siz hanımlar necə edirsiniz? Mənə yorumlarda yazın ki, biz vinaqret salatını necə hazırlayırıq? Bilirəm ki, hər kəs, hər bir xanım öz bildiyi kimi hazırlayır. Bunları qəşəng soydum, gedirəm indi tərtəmiz yenidən. Demək, xanımlar, bişirəcəyim, tərəvəzlər bişirəcəyim tavamın içərisinə su tökmüşəm. Budursun burada. İndi mən sizə nəyi göstərəcəm? Hansı ki, həqiqətən də çox xoşunuza gələcək. Bundan sonra bu cür edəcəksiniz. Özünüz bilirsiniz ki, kartoşka bişən zaman doğranılması çox-çox çətin olan bir tərəvəzdir. Çünki biraz əzilir, biraz qalır, biraz qalmır və yəni narahat olur. Ona görə də mən öncədən salatlarda demək, mən doğruyuram kartoşkaları, ondan sonra bişirməyə başlayıram. Bu cür kub-kub halında. O zaman həm bişməsi rahat olur, tez bişir. Həm də ki, belə deyim, daha mənə rahat olur. İndi baxın, mən bu formada doğruyuram. Doğradıqdan sonra, indi tam doğradıqdan sonra bişəndə göstərəcəm sizə. Tam doğradıqdan sonra yığıram tavanın içərisinə və qoyuram orada bişirlər. O bişmə onun həm vaxtını tezləşdirir, həm də bişdikdən sonra təzədən bir də əziyyət çəkib əzə-əzə doğramıram. Bilmirəm, bunu bilənləriniz böyük ehtimalla çox olar, ancaq bilməyən xanımlar bunu artıq bu cür etsinlər, çünki o zaman daha rahat olur və çox normal doğruyam. Mən çox böyük doğramıram, çox böyük olanda da görüntü olaraq çox pis görsənir. Nə də çox xırda doğramıram, çünki lobyalar da var. Lobyalar da nəzərə alırıq da, salatda da, yeməkdə də, bütün hər şeydə də çalışmaq lazımdır ki, ölçü olaraq eyni olsunlar. Ki, görüntüdə də qəşəng görsünlər, görünsün, yəni alabula olmasın. Demək, qızlar, gördüyünüz kimi burada kartoşkam qaynayır. Burada da mənim doğramış olduğum köküm və çoğundurum var. Bunlar tamamilə çiğdilər. Görüntüdən də görünür ki, çiğdi. Biraz iri, bəlkə sizə iri gələr, ancaq lobyanı nəzərə alaraqdan və pişdikdən sonra da kiçilməsini nəzərə alaraqdan bu cür doğradım. Çünki pişdikdən sonra da kiçiləcək kartoşka, kartoşkanın suyunun içərisində biraz duz döktüm. Qaynayacaq, daha sonra süzürük, mütləq şəkildə suyu tam çəkilməlidir ki, salat dadlı olsun. Qoyacam kənarda süzülər, daha sonra kökü qaynadacam, sonda çoğunduru qaynadacam. Çoğundur rəngini tez buraxdığı üçün sonda çoğunduru qaynadacam və çoğundurla kökü də qaynadan zaman içərisinə biraz, sularının içərisinə biraz duz tökəcəm. İndi keçirəm digər ərzaqlarımı doğramağa. Bunu da sizə göstərdim, baxın görün necə rahat, indi qaşıqla göstərəcəm sizə. Baxın qızlar. Düşünün ki, biri var, onu qaynadıb sonra doğramaq, yəni nə qədər rahat, qəşəng doğramağa çalışsaq da, o yenə də əzilir, hər birinə aiddir. Ona görə də bu cür iti bıçaqdan istifadə edin, doğrayın, kartoşkanı doğramaq daha rahatdır. Qoyun qəşəng qaynasın. Qaynadıqdan sonra görün işiniz nə qədər yüngülləşir. Qızlar, kartoşkamı çıxartdım, qaynadı, köklərini yenidən əlavə etdim, burada qaynayır. İndi petruşkamı doğrayacam. Belə deyim, mən salata başlamamışdan öncə yoldaşım zəng elədi ki, qaynım bizə gələcək axşam. Ona görə də salatın miqdarını artırdım. Yəni, normalda özümüzə bu qədər etməzdim, çünki bu qədər bizə çoxdur. Yəni, qalsa belə yenə də çox qalardı. Onun üçün də mən biraz artıq edəcəm. Ancaq lobyanı bilmədiyim üçün dünən gecədən islağa qoymuşdum axı özümüz üçün. Ona görə lobyan digər ərzaqlara baxanda az olacaq. Amma belə deyim də, normalda da mən vinaqret salatında lobya ilə kartoşkanı elə də çox sevmirəm. Lobyamı burada öncədən qaynatdım.
kabımın içerisine elave edeyim. Ve geniş bir kap götürdüm. Niye geniş bir kap götürdüm? Çünkü bunların hamısı birleştiği zaman çoxalmağa başlayacaklar. Ona göre elə önceden büyük kap götürdüm ki, karıştıran zaman başka bir kaba əlavə edib karıştırmağa ihtiyaç olmasın. Özüm də şişə kap götürdüm. Niye? Çünkü yağdan istifadə edəcəyimiz üçün, yani dur yağdan istifadə edəcəyimiz üçün dedim bunun içərisində yuyulması da rahat olsun mənim. İndi petruşkanı doğruyorum. Petruşkanı doğradıqdan sonra keçəcəm qırmızı kərəm turşunu doğramağa. Ondan sonra soğanı doğrayacağım. Ondan sonra da köküm və çoğundurum uşa qaynamış olacaq. Hamısını birləşdirib yağını töküb artıq salatım hazırdır. Kızlar demek burada petruşkalarımı da doğradım. Daha sonra keçeceğim soğanlarıma. 4 tane soğan götürmüşüm. Belə deyim, hərəsindən hamısı standart sayda değil. İndi təxmini götürmüşüm. Onsuz da çox olacaq. Ama soğanı çox sevirəm mən bu salata. Çünkü çox yaraşır. Bunu da tamam. Belə deyim də demek olar ki, işim bitib, bir dənə kökün və çoğundurun doğranması qalıb. Demek kızlar, nə etdim? Soğanımı doğradım. Daha sonra artıq kartoşkaların tam suyunu çəkirdi. Köküm kaynadı, koymuşam, o da orada suyu çekilsin. Burada da koymuşam, çoğundurum, pişsin. İndi son olarak kalıb kələm turşusu, kırmızı kələm turşusundan istifadə edirəm. Kələm turşumu doğramağa. Bunu da doğruyuram. Yani doğrayana kimi, çoğundur da orada pişənə kimi kökdə öz suyunu çəkəcək. Yani, daha sonra bunların hamısını nihayet qovuşduracağım. Sonra da yağ, duz, istiyod, artık salatım hazırdır. Bir de mən bu salatı dediğim kimi kanalımda ayrıca bir video kimi çekmişim. Kim istəsə mənə desin, linkini atacağım. Daha ətraflı baxarsınız. Bilən xanımlar bilir, ancaq ki bilməyən xanımlarımız da çoxdur. Yeni başlayan, yeni ailə quran, yeni yemək bişirməyə başlayan xanımlarımız da, balaca qızlarımız da çoxdur. Ona görə də orada ətraflı da var. Düşünürəm ki, bu dəfə burada da yetərincə ətraflı başa saldım. İndi son olaraq birləşdirdiyim zaman da üstdən çəkiliş edəcəm, hər tərəfli görəcəksiniz. Kızlar, artık işim demek olar ki bir faizi kalıp çoğundurum kaynasın, onu tökeceğim içerisine, ama suyunu tabii ki çektirdikten sonra bu hele ki karışılmamış görüntüdür. Görün ne güzel görsənir. Ama elə bil ki mən bilmirəm, mənə irimi geldi. Mesela elə bil deyəsən biraz iri doğramışam. Sonra salfetkamı qurtarmışdım. Dedim onu yerleştireyim. Benim mətbəximin olmazsa olmazı. Necə günü yerleştirəsin, yadımdan çıxır hər dəfə. Bir de ki, yoldaşım bunu, bu kələmi binan satışdan almışdı. Dadına baxdım, çox dadlı, çox ləzzətli. Ama istiyotda olduğu üçün salata istiyot vurmayacağım. Sadəcə duz vuracağım. Bu qədəri qaldım, onu da saxlama qabıma koydum. Qoyacağım. Soyducuya. Bir de bir şey qeyd etmək istəyirəm kızlar, orada çoğundur qaynayana qədər istədim bunu sizlə deyəm. Hansı ki xanımların çoxu məndən gəlir, evdə istifadə etdiyim əşyaları soruşur, qablarımı soruşur,
soruşduğu zaman da hardan da qiymətini soruşurlar. Belə deyim qızlar, ümumilikdə burada açıqlama verim. Yəqin ki, baxanlar burada da baxıb biləcəklər də. Çünki hər dəfə orada cehizlərim demək biraz yaxşı çıxmır da. Hər dəfə. Prosto sadəcə hər vlogda ayrı-ayrı xanımlar gəlib soruşduğuna görə burada ümumilikdə deyim ki, mənim evimdə istifadə etdiyim bütün əşyalarım mənim cehizlərimdir və onların hər biri də belə deyim, mən müxtəlif yaşlarda olanda alınıb. Eləsi olub ki, misal üçün maşınım olsun, paltaryuyan maşınım, bir də qazın, təsəvvür edin, mən 13 yaşında olanda alıblar mənə mamam deyil. Yəni, müəyyən yaş aralığında, müəyyən vaxtlarda və alınan zamanda, misal üçün, tək bu alınmayıb da getmişik almağa, bunun yanında, belə deyim, bunu da almışıq, bunu da almışıq. Ona görə, hamısı bir yerdə hesablananda, həqiqətən də qiymətləri mənim belə tam ağlımda, yaddaşımda deyil. Amma elələri var ki, onları hardan almışıq, onu bilirəm. Ona görə də bundan sonra bu vlogumu izləyən xanımlar, yəqin ki, məni başa düşərlər. Qiyməti deməməkdə düşünərlər ki, niyə demir, səbəb nədir? Səbəb odur ki, hər biri ayrı-ayrı vaxtlarda alındığına görə, belə deyim, toplu alındığına görə, ona görə də həqiqətində çox şeylər mənim ağlımda deyil. Ancaq özüm toyumuzdan sonra özüm evə nə almışamsa, bəziləri yadımdadır, onları deyirəm və bundan sonra da hər dəfədə nə alacamsa, inşallah, onların da qiymətini sizin üçün yaddaşımda saxlayacam. Yaddaşım çox yaxşı olmasa da bir yerə yazacam ki, bilirəm ki, soruşacaqsınız, mən də deyim. Buradan da bu evdə istifadə etdiyim əşyalara görə bir açıqlama olsun ki, həqiqətən də qiymətləri yadımda deyil. Yəqin ki, məni başa düşərsiniz. Artıq çuxundur qaynamağa başlayıb, bir 5 dəqiqədə qaynasa artıq hazırdır. Tam suyunu çəkdirəcəm. Daha sonra isə sadəcə suyunu çəkdirib tökəcəm qabımın içərisində. Boğazım tutuldu. Suyunu çəkdirib qabımın içərisində tökəcəm. Son olaraq da içərisində duz və duryaq. Ondan sonra da artıq salatım yeyilməyə tam hazırdır. Boğazım tutuldu. Qızlar, budasam. Nəhayət çuğundurum da qaynadı. İçinə əlavə etdim. Aha, demək, indi içərisinə əlavə edəcəm duzumu. Sadəcə duz əlavə edəcəm. Çünki demək, iş görəndə bəzənlə danışacağımı da yaddan çıxardıram. Biraz daha tökdüm, sonra lazım olsa yenə tökərəm. Aha, kələm turşusunun dadı çox ləzzətli və dadlıdır. Ancaq çox-çox istiyoklu etdiklərinə görə, ona görə də istifadə etməyəcəm. İndi sizə bir dənə də qarışdırma metodu göstərəcəm. Hansı ki, bu hamısı birlikdədir, qurudur, belə deyim də. Bu cür qarışdırsaq daha belə əziləcək. Ona görə ilk öncə yağımızı tökürük, ondan sonra yağ hər tərəfinə qarışdırmaq o zaman daha rahat olacaq. Heç bir əzilmə də olmayacaq. Belə baxıram, çoxdur bu. Hər iki 3 qaşıq tökürəm, 3 dolu qaşıq. Çox yağlı da etmək olmaz da. 3 dolu qaşıq məncə yetərlidir. Əgər biraz daha yağı az olsa, bir qaşıq da əlavə edərəm. Sonra bunu tam bir-birinə qarışana qədər altdan yuxarı yavaş-yavaş əzmədən ehtiyatlı bir şəkildə altdan yuxarı qarışdırıram. Çox-çox ləzzətli mənim ən sevdiyim salatlardan da deyə bilərəm. O qədər ləzzətli. Həm də ki, düşünün də bu salatın içində nə yoxdur. O dərəcə ləzzətli. Çox da alındı. İnşallah hamısı yeyilib qutarar. Çünki yeməyin qalmasını heç xoşlamıram mən.
ki yiyesin bitsin. Şimdi ben bunu tam rahat rahat karıştırayım. Sonra görüşelim. Kızlar, karıştırdım salatımı ve bir kaşık da yağ tezeden alabı ettim. Çünkü yağ bana biraz az geldi. Servis edeceğim size de. Yaxından çekiliş edip göstereceğim. Sadece biraz kartoşkanı biraz çok kaynattığım için kartoşkaya çok el vurmak olur. Ama tadı, lezzeti muhteşem, fantastik bir şey. Ve bu salatı çok sevirim. Ancak bu salatı en çok sevmediğim belə eləyirəm ki, etrafa tökülməsin. Bu salatda en çok sevmediğim demek kartoşka bir de lobyat. En çok sevdiğim de soğan ve kelam turşusu. Çünkü hırçı-hırçılı oğullar diye kelam turşusu da biraz turşu, ümumiyyatlı turşu olduğu için lezzetli olur. Salatım artık hazırdır. Siz necə hazırlayırsınız? Mənə yorumlarda yazın. İnşallah yeni-yeni öyrənən xanımlar üçün də bir nümunə olar. Keçən dəfə bir dənə balaca qız gəlib mənə yazıb ki, necə sevindirdi mənə. Yazıb ki, çiçək xala, mənə də xala deyəndə evimdəki günlərim, gözəlim mənim, Mələk bacım, o gəlib yazmışdı ki, Fatimə mənə xala deyəndə özümü protez takmış kimi hiss edirəm. Həqiqətən də balaca uşaqlar gəlib xala deyəndə biraz adama qəribə gəlir. Sanki uşaq qocalmışsan, nə bilim, da neynəmsən. Neysə, gəlib yazıb ki, başqa bir balaca 10 yaşında qız gəlib yazıb ki, bəs çiçək xala, mən sizin videolarınızı izləyirəm. Mamam da baxır, mən də baxıram. Mamam deyir ki, get çiçəyə bax, iş görmə, iş gör, öyrən. Mən də deyir, sizin videolara baxanda həvəslənirəm. Bu yorum məni həqiqətən çox-çox mutlu etdi. Ona görə də bu cür paylaşımlar edən zaman düşünürəm ki, böyük xanımlar nəzərə alar ki, mən burada kimsə öyrətmirəm, kimsə öyrətmək məqsədim də yoxdur. Sadəcə öz bildiklərimi, belə deyim, başa salmağa çalışıram. Onsuz da hamı bütün böyük xanımlar vinaqret salatını hazırlaya da bilir, necə doğruya da bilir. Ancaq onu nəzərə almaq lazımdır ki, yəni bu boyda dünyada, ölkəmizdə də yəni hamı hər şeyi bilmir. Mənim də bilmədiyim çox şeylər var. Ona görə də öyrənmək ayıb deyil. Bəzi ola bilir ki, bəzi hansısa bir işi görəndə, nəyisə detaylıqla deyəndə, sırf onu bilməyən xanımlarımız üçün, öyrənmək istəyən balaca qızlarımız üçün deyirəm mən. Bu da salatımın son halı xanımlar. Ancaq yaxşı bilirsiniz ki, salat hazırlanan zaman mütləq şəkildə soyuducuya qoyulmalıdır. Çünki soyuducuda qoyulan zaman biraz soyur və dadı duzu bir-birindən dəhşət dərəcədə qarışır, çox-çox ləzzətli olur. Hələ mənim salatım belə deyimdə istidir. İndi biraz yediyimi yiyəcəm, yemədiyimi də streç qoyacam, ağzını bir qapaqla bağlayıb qoyacam soyuducuya. Orada soyuducu onu belə deyim, daha da ləzzətləndirsin. Bu da salatımın son halı. Yenə deyirəm, bu salatı mən əvvəlcədən ayrı bir video şəklində çəkmişəm. Kanalımda var. İstəyənlər baxa bilər. Salatlar oynatma listəsində salatlar bölməsinə girsəz, tapa bilərsiniz. Tapmasaz, mənə yorumda yazın. Mən sizə linkini ataram, baxarsınız. Demək, qızlar, salatımı hazırladım. Qoydum soyuducuya, biraz yedim. Qoydum soyuducuya, onun dadı duzu bir-birinə qəşən qarışsın. Kotlet edəcəm. Ancaq hazırlayıram içini. İndi bişirməyəcəm. Üzərinə streç çəkəcəm, qoyacam kənarda. Bişirən zamanda artıq normal standart kimi, standart kotlet kimi bişirəcəm. Lülə formasında etmək istəyirəm. Adətən lülə formasında edirəm. İçərisində biraz duz, biraz istiot səpəcəm. Biraz da yağ. Mal əti daha sonra demək biraz duz.
mavi əti, soğan, bir də petruşka doğradım. Mən ən çox yeməklərdə göyərti olaraq petruşkadan istifadə edirəm. Çünki həqiqətən dadlı olur. Həm çox-çox vitaminlidir, həm də ki, çox rahatlı istifadə olunmaz. Niyə? Çünki petruşka qalan zaman həm çox qala bilir. Normalda kişniş heç cürə sevmirəm. Həm dadı acı olur, həm də ki, biraz da duruyaq. Həm dadı acı olur, həm də ki, təmizlənməsi də çətin olur, çox qumlu olur. Qalan zamanda sabaha uji mümkün deyil, elə tez xarab olur. Amma petruşkanın elə özəlliyi var ki, nə qədər saxlasan da soyducuda, yenə də öz təzəliyini itirmir. Və mən yeməklərdə də çox sevirəm, sevərək də istifadə edirəm. Bunu qəşən qarışdıracam. Qarışdırandan sonra üzərinə streç çəkirəm və pişirəcəyim müddətə qədər pişirirəm. Normalda da standart kotleti bu cür edirəm. Soğan, ət, göyərti varsa göyərti, göyərti yoxdursa quru nanı əlavə edirəm, duz istiyordur. Təbii ki, daha artımlı olmağı üçün kartuşka əlavə edənlər də var, çörək içi əlavə edənlər də var normal olaraq da. O zaman daha çox olur, daha artımlı olur. Yanına da bunun kartuşka qızartması etmək istəyirəm. O da baxacam, çünki hələ yoldaşın gilin gəlməyindən neçə saat var. Ona görə bu dəqiqə etmək istəmirəm də, gələnə yaxın etmək istəyirəm ki, yemək də bir də təkrardan isitməyə ehtiyac olmasın. Qəşən qarışdırdım qızlar, indi streç çəkəcəm üzərinə və soyducunun alt hissəsinə qoyacam. Orada pişirəcəm müddətə qədər qalsın. Daha sonra açılsın. Bu streci icad edənə Allah rəhmət eləsin ki, bizim işimizi rahatlaşdırır. Bu otobotları bitmək üzrədir. Bu bitsin, təzə aldığımı keçəcəm. İndi bu dursun, burada bunu qoyacam soyducuya. Daha sonra sizə nə göstərəcəm? İndi gedirəm onu etməyə, çünki məncə artıq 2 həftəni keçmiş olar. Artıq 2 həftəni keçib ki, mən dırnaqlarıma heç baxım edə bilmirəm. Özünüz də bilirsiniz də, vloglarda da görürsünüz kəncaq suyun içində. İndi sirkəli duzlu su hazırlayacam. Burada artıq suyumu və duzumu tökmüşəm. Bir qaşıq xörək duzu, bir qaşıq süfrə duzu, bir də su. Daha sonra isə içərisinə 3-4 qaşıq sirkə. Sirkənin hansı sirkə olmağı önəmli deyil. Biraz daha çox tökün. Sirkənin hansı sirkə olmağı önəmli deyil. Əsas odur, sirkə olsun. Bunu yaxşı-yaxşı qarışdırıram. Daha sonra əlimi 30 dəqiqə içərisində saxlayıram. Yarım saat dırnaqlarımı. Neynir? Bir neçə videomda demişəm, amma yeni gələn qızlar üçün, kanalıma yeni baxanlar üçün demək istəyirəm. Sirkəli duzlu su dırnaqları uzadır, dırnaqların qırılmasının qarşısını alır, daha çox bərk edir. Çox-çox, yəni əsil dırnaq maskasıdır. Yəni, bunun üzərinə bir maska bilirsinizsə, deyin, mən də edim. Yəni, təsəvvür edin, bu qədər işin, gücün arasında mən bu dırnaqlarımı bu suyun sayəsində saxlayıram. Çünki bu su olmasa, öz dırnaqlarım o qədər də güclü deyil. Bu su olmasa, bu qarışım olmasa, o qədər işin arasında bu cür dırnaqları mümkün deyil saxlamağım. Ona görə də hələ iş görməyən xanımlar üçün bu, nə bilim, tapılmaz bir möcüzədir. Su, sirkə,
alma, üzüm fərqi yoxdur. Xörək duzu və süfrə duzu. Hazırlayırsınız bu qarışımı. Daha sonra yarım saat 15 dəqiqə əlinizi bu cür salırsınız. Qalır bu cür. Qaldıqdan sonra çıxardırsınız. 30 dəqiqənin tamamında. 1-2-3 dəqiqə duz yandırması əgər əlinizi saxlayın. Belə qurub bu cür halda saxlayın. Qurusun əlinizdə. Daha sonra gedin yuyun. Sonra nəmləndirici krem çəkin. Mən hiç çox vaxtı nəmləndirici krem çəkməyə vaxtım olmur. Ancaq axşam çəkə bilirim. Çünki gün ərzində etdiyim üçün bunu sonra keçirəm iş görməyə də. Daha sonra super bir qarışımda qızlar məsləhət görürəm edin. Qızlar, gəldin. Gəldim. Bilmirəm nədəndir. Biraz yorğun hiss edirəm özümü. Elə də çox. Aha. İndi özümə kofe düzəldəcəm. Çünki yemək pişirməliyəm. Bir də ki, bayaq salat elədiyim. Kotletin içini hazırlayanda qablar çıxdı. Onları hələ yumamışam. Onları keçib yuyacağım. Neynədim mən? Getdim. Dırnaqlarımı qəşən duzlu sirkəli suda saxladım. Orada bir qəşən gücdəndi. Daha sonra gəldim. Lak çəkdim. Yeni laklarımı çəkdim. Yeni laklar deyəni, yəni dırnaqlarımın laklarını təzələdim. Lakı da yanıma qoymuşam çünki mütləq soruşacaqsınız onu demək üçün. Və istifadə etdiyim acetonu da göstərmək istəyirəm. Lara. Adı Lara'dır. Məncə çox xanımlar istifadə edir və mən istifadə edən zaman çalışıram bu böyük qablaşdırmada olanı alım. Niyə? Çünki tez-tez elə olur ki, bir gündən bir, iki gündən bir tez-tez dırnağımı, lakını dəyişirəm. Bəzən elə olur ki, həqiqətən də baxıram, görürüm, xoşuma gəlmir ya biraz qopur. Tez dəyişirəm. Ona görə də mənim üçün belə uzun, böyük, iri daha rahatdır. İçində çox olur çünki bunun. Bir yalan olmasın, həqiqətən də ayı keçir. Yəni, ayı, yəni bir ayı, iki ayı keçir. Çünki içində dolu-dolu olur və mənim üçün çox yaxşıdır. Bir dəfə çünki xanımlardan biri acetonu soruşmuşdu. Ona görə dedim ki, elə bunu da göstərim. Lara. Məncə bunun balacalarda var. Deyəsəm, onun lap irilərdə var. Mən çox zaman bundan istifadə edirəm. Daha sonra lakımın rəngini böyük ehtimalla yəqin ki, soruşan xanımlar olacaq. Ona görə də elə göstərim. Adı Gabrini. Gabrini. Yaxından göstərim. Məncə bu lakdan çox, yəni bu markada olan lakdan çox xanımlar da var. Çünki hər yerdə bu lakdan tapmaq mümkündür. Bütün parfümeriyalar, bütün mağazinlər hər yerdən tapa bilərsiniz. Kodu da ki 47. Götürdü. Kodu 47, adı Gabrini 3D. Çox qəşəng laklardır qızlar. Bu lakın bəzən bir neçə rəngi də məndə var. İstifadə etmişəm. Düşünün, mən tez-tez lak dəyişən insan olaraq, tez-tez əlim suyun içərisində olan bir xanım olaraq mən bu laklardan razıyamsa, çox iş görməyən iş xanımları, bütün günü işdə olan xanımlar normalda, belə deyim də, evdə çox iş görə bilmirlər. Ona görə də bu laklar sizin üçün daha yaxşı olar. Çox keyfiyyətli də ala bilərsiniz. Bunu da dedim sizə göstərmiş olun. Yorğun olduğum üçün özümə kofe hazırlayacağım. Demək, çayımı qoymuşam, çayım qızır, özümə kofe hazırlayacağım. Daha sonra bir şey qeyd etmək istəyirəm dırnaqla, lakla bağlı. Çünki xanımlar çox sağ olsunlar, o qədər diqqətlə videolarıma baxırlar. Bu mənə çox-çox xoş gəlir. İnanın, bəzən mənim diqqət etmədiyim yerlərə xanımlar o qədər diqqətlə baxırlar. Hər dəfə də gəlirlər, filan-filan şeyləri etmədir. Sevinirəm mən, çünki sevinirəm ki, çox sağ olsunlar. Diqqətlə baxırlar. Demək, qızlar, mənə keçən dəfə bir neçə belə deyimdə, paylaşımımda xanımlar yazmışdı ki, təmizlik işi görəndə, qab yuyanda, ili təmizlik işləri zamanı əlinizi əlcək taxın. O zaman dırnaqlarınız xarab olmaz, əliniz xarab olmaz. Təbii ki, amma ona deyim ki, mən əlcəklə işləyə bilmirəm. Hələ təmizlik işi görəndə
heç vapşit iş görə bilmirəm. Çünki o ağ əlcəklər olsun, başqa əlcəklər olsun. Bir ara belə istifadə etmək istədim, tam əlimin razmerinə də almışdım. S-də, balaca razmer almışdım, amma inanın, heç rahat ola bilmədim. Ona görə də istifadə etmirəm. Sağ olsunlar xanımlar, məsləhət görürlər. Sürüşkən olur, rahat iş görmək olmur da. Ona görə də xanımlara çox-çox təşəkkürümü bildirirəm. Gəlirlər, gözəl məsləhətlərini bildirirlər mənim üçün, mənim xeyrimə. Buna da, bilməm, 3-4 min qaşıq tökdüm. Deyəcəksiniz ki, çox tökdüz, amma mənim üçün çox deyil. Çünki nə qədər bol olanda mənim yorğunluğumu o qədər çox çıxardır. Və bir şey də demək istəyirəm ki, bu vlog çox danışmalı vlog oldu deyə. Bunları demək istəyirəm. Çünki yeni-yeni kanala abunə gələnlər olur, yeni-yeni qızlar olur ki, qarşılıqlı takibləşirik. Ona görə də hər vlogda yadıma düşən şeyləri demək istəyirəm ki, xanımlar yeni vloglarımda bilsinlər ki, nəyi, necə demişəm. Bir şey demək istəyirəm ki, qaynadı, biraz çəksin, yüzəcəm. Onu demək istəyirəm ki, xanımlar, mən kanalımda görürsünüz ki, topluluğumda bir neçə yəni kanalı olan qızları paylaşıram və paylaşdığım zamanda onu qeyd etmək istəyirəm ki, mən dəqiq bilmirəm, ancaq bunu əslə topluluqda yaza bilərdim. Prosto bildim ki, düzgün şəkildə anlaşılmayacaq da, yəni başa düşə bilməyəcəklər, başa düşən, başa düşməyən. Axır ki, dedim ki, qoy açıqlama şəklində verim, kanalı olan qızlar bilsinlər. Hansı ki, qızlar, aldığım məlumata görə tam 100% bilmirəm. Yəni, dəqiqliklə deyə bilmərəm, həqiqətən belə bir şey var. Ancaq ki, aldığım məlumata görə topluluqda paylaşım etmək hər iki kanal üçündə o qədər də yaxşı bir şey deyil. Həm paylaşan tərəf üçün, həm də paylaşılan tərəf üçün. Ona görə də, belə deyim, qızların hamısını, əgər belə bir problem olmasa, mən bütün günü topluluğumda bir 5-10 dənə qız kanalı, yəni qızlarımızın kanalını paylaşaram. Sadəcə bu həm mənim üçün, mənim kanalımın geriləməsinə səbəb olur, həm də hansı ki kanalı paylaşıram, o kanalın geriləməsinə səbəb olur. Yəni, YouTube tamamilə sırf özümüzə məxsus izləyicilər istəyir. Misal üçün, tutalım ki, mən topluluğumda Leylanın kanalını paylaşıram. YouTube onu çox da qəbul etmir ki, yəni sən paylaşma onu, qoy Leylanın izləyiciləri ona özü-özlüyündə onun kanalını kəşf etsinlər, getsinlər. Yəni, nə dərəcədə doğrudur, düzgündür, dəqiqliklə bilmirəm, yalan deyə bilmərəm. Amma yəni, belə bir məlumatı, belə deyim də, padvapros bildiyimə görə, ona görə də istər-istəməz məni biraz narahat edir də. Həm istəmərəm kiminsə kanalı zərər çəksin, həm də istəmərəm öz kanalım. Ona görə də kanalı olan bütün xanımlara demək istəyirəm ki, mən hər gün olmasa da, tez-tez olmasa da, ən azından bir gündən bir, iki gündən bir hər xanımdan bir dənə, iki dənə kanal paylaşacağım. Və onu da deyim ki, kimisə paylaşmamışamsa bu vaxta qədər, düşünməsin ki, mən onu paylaşmaq istəmirəm. Sadəcə, özünüz də kanal işlərdən bir xanım olaraq bilirsiniz ki, yəni bir tərəfdən ev işi, öz şəxsi həyatımız, bir tərəfdən kanal, hər şey yaddaşda qalmır, yəni yada salmaq olmur. Bir də məndə adətən necə olur kanalları paylaşıram? Hə, görəm ki, misal üçün də Şəbiş. Rüfət Şəbiş kanalı, Şəbişimizin kanalı. Ona Şəbiş deyəndə, nəsə içindən belə tikandan çıxır, nəsə görmürəm, tanımıram, heç yazıq yorumlarını da bağlayıb, amma ki, onu nəsə mənə çox-çox yaxın gəlir. Ona görə də düşünün ki, paylaşım edirsə, mən uca görürəm ki, paylaşıb, götürüb paylaşıram. Amma belə paylaşım etməyəndə, gözümün qabağına gəlməyəndə, hansısa bir vlogumda görüb eləməyəndə uca istər-istəməz normal olaraq da insanım. Gözüm hansı kimi görür, onu paylaşıram. Ona görə də kimi indiyə kimi paylaşmamışamsa,
məni yadına salsın və yaxud da orada ayıb bir şey yoxdur, desin ki, məni də paylaş. Çünki deyən xanımlar da mən çox-çox normal da qəbul edirəm. Yəni, deyin, mən də paylaşım. Kimisə də bir müddətdən bir, kimisə də paylaşmamışamsa, bilsin ki, hansısa görməmişəm, eləməmişəm ona görə. Çünki təkrar-təkrar hamını paylaşa bilmərəm. Və paylaşdığım zaman da çalışacağım ki, hər çoxumuzda bir gündən bir, iki gündən bir nə sizin kanallara zərər dəyməsin, nə də mənim kanallarıma zərər dəyməsin, sizi topluluğumda paylaşım və bir neçə dəfə belə bir şey olmuşdu. Kanalımda kimisə paylaşanda heç bir maddiyyat düşünmürəm. Çünki buna heç ehtiyac da yoxdur, bunu heç mən bacarmaram da. Çünki belə deyim də, hamımız balaca kanallarıq da, hansımız böyük ki belə baxanda, hamımız baxış sayımızda, baxış sayımıza görə də, abunə sayımıza görə də hələ yolun çox yarısındayıq. Ona görə də mən bu yola da çıxan zaman mən qızların çoxunu YouTube-da tanıdım da, belə şəxsi tanışdığım yox, indi də şəxsi tanışdığım olan, tam YouTube-dan kənar bir dənə Leyla ilə danışıram. Yəni demək istədiyim odur ki, YouTube belə deyəndə YouTube padroqalarımdır da onlar mənim. Ona görə də demək istədiyim odur ki, biz onlarla bir yola çıxmışıq və mən getdiyim yolda onlar da gedir və nə qədər zəhmətli, əziyyətli olduğunu bilirəm. Ona görə də heç bir qarşılıq gözləmədən, heç bir təmanla, maddi, pul qarşılıqla heç bir şey gözləmədən mən qızların hamısını paylaşmağa belə canla başla razıyam, tək ki faydam olsun. Ona görə də kimi paylaşmamışamsa bu vaxta qədər mənim gəlib yorumlarımın altında yazsın ki, bəs mən də paylaş, çox-çox normaldır, hamımız bir-birimizə dəstək olmalıyıq ki, yəni bu qədər çəkdiyimiz əziyyəti biz bilirik də, biz bildiyimiz üçün də ən azından bir-birimizə dəstək olmalıyıq. Bunu da buradan qeyd etmək istədim ki, mən nə özümə, yəni özüm kimi olan kanalları nə heç bir qarşılıq gözləmədən ki, ay o da məni paylaşsın, heç bir qarşılıq gözləmədən və heç bir maddiyyat gözləmədən mən paylaşım. Təbii ki, bu da belə pis çıxmasın, mənim öz ətrafıma aiddir. Özünüz haqqında bölməsinə baxmış olsanız, görərsiniz ki, orada mən iş birliyi ilə bağlı e-mail qoymuşam. Hansı ki, həm ona mən özüm nəzarət edirəm, həm də yoldaşım nəzarət edir. O da təbii ki, gələcəkdə kanalım çox böyüdüyü zaman hər hansısa bir belə açdım-daşdım görüntüləmələr olan zaman, hə, o zaman hansısa kimlərlənsə iş birliyi olaraq reklam edə bilərəm. Amma bu təbii ki, mənlə eyni yola çıxan qızlara aid deyil, onları təmənnasız, heç bir qarşılıq gözləmədən, heç mən də paylaşmanıza ehtiyac yoxdur, heç bir qarşılıq gözləmədən pulsuz bir şəkildə təmənnasız kanalımın topluluğunda paylaşmağa başlamışam və paylaşmağa da davam edəcəm inşallah. Ona görə də qızlar, əgər misal üçün tutalım ki, kimi deyim, təxminəni deyim, təxminəni mən bugün paylaşdım, təxminə səni bir 5 gün, 10 gün paylaşmasam, bacı başa düş ki, həm sənin üçün ki, sənin kanalına çox zərər dəyməsin, çünki tez-tez paylaşılan zaman YouTube istəmir də mənimki sənə, səninki o birisinə geçsin, istəyir ki, sən özün toplayasan onu və o həm sənə dəyməsin, həm də ki, hamını nəzərə alaraqdan təkrar-təkrar eyni-eyni paylaşmaq olmur. İnşallah ki, başa düşərsiniz, danışdım. Qızlar, yoldaşım zəng elədi ki, yoldayıq gəlirik, ona görə çaydan deyəcəm. Gördüyünüz kimi, böyük çaynikimə keçmişəm. Əgər bizim evdə bu çaynik çıxdısa, demək evə əlavə adam gəlir, qonaq gəlir. Çünki balaca çayniklərin bilirsiniz də, onlar özümüz üçündür, balacadır. Bu, iri olduğu üçün ona görə də evə adam gələndə bundan istifadə edirəm. Çünki balaca çaynik çaxdır. İndi çayı dəmləyəcəm. Çayı dəmlədikdən sonra da keçəcəm kotletimi bişirməyə. Geçen defa dedim ki
təzə bir metod öyrənmişəm. Hansı ki, mənim elə bil ki, qazımın bu hissəsi biraz geniş olduğu üçün bismillah, rahat-rahat rahat-rahat düz qoyuram içinə, içində qalır. Çaynikə zərər dəymir, amma içində qəşəng dəmlənir. Belə. Yəni, əlavə də altını yandırmağa ehtiyac olmur. Elə qoyuram üstündə qəşəng dəmlənir. Həm qəşəng dəmlənir, yəni yanmır, dəmi ötmür. Həm də ki, belə altını da yandırmağa ehtiyac yoxdur. İndi stakanları hazırlayacağım çay süzmək üçün. Qənd, konfet. Keçən dəfədən piçeniyə pişmişdim. Ondan qalıb. Daha sonra yemək, içmək belə. Bu günüm gündəlik olaraq evə adətən məncə xanımların çoxunda belədir ki, evə qonaq gələndə çox vaxtı xanımlar mətbəxdə olur. Qızlar kotletləri qoydum bişməyə. Şimdi bu cür forma verdim. Daha sonra suxari qabuladım və qoydum bişməyə. Vamxod da qoymuşam ki, hər tərəfi, çünki suxari xırda olduğuna görə güclük xodda olsa suxarik tez yanar, rəngi pis görünər. Ona görə vamxodda qoydum ki, bişən zaman həm içi bişsin, həm də suxariklər yanmasın. Thank you.